təqdimatına. Ölkə ərazisində kütləvi şəkildə arpa biçininə başlanılıb, əvvəlki illərdən fərqli olaraq bu dəfə biçin işləri tam nəzarətə götürülüb. Taxılın vaxtında və itkisiz toplanmasını təmin etmək üçün yeni qaydalar tətbiq olunub. Əməkdaşımız Elman Əliyev sözü gedən qaydaların yerlərdə yığıma necə təsir göstərdiyi ilə maraqlanıb. Bu il məhsuldarlığımızla qərarət bəxşisi, indi hal-hazırda kombaylar işləyir, 30 sentiner, 32 sentiner bir dəqiqə məhsul var. 7 hektar yer biçmişəm, 7 hektardan 25 ton arpa götürmüşəm. O da bu ilki il üçün, dəmiyə il üçün yaxşıdır. Zəhmətlərinin bəhrəsinə sevilən Nefsalalı zəhmətkeşlərin üzünü güldürən həm də ötən ilki çətin işlərlə bu mövsüm qarşılaşmamalardır. Belə ki, fermerləri hər il narahat edən kombayn çalışmazlığı artıq həllini tapıb. Yeni qaydalara görə bir rayonda qeydiyyatda olan kombayn digər rayona icazəsiz keçə bilməyəcək. Kombaynların fəaliyyətinə texnikalarda quraşdırılan çip kartlar vasitəsilə nəzarət edilir. Bu il həm də biçinə başlamada dəyişiklik edilib. Həzmdə olan hektarlar biçilir 50 hektara qədər. Ondan artıq əgər biçilərsə, onu bizim dərhal GPS nümayəndəliyi onu nəzarət edir və müdaxilə edirlər ki, ona artıq bizim lizik tərəfindən icazə yoxdur. Əvvəllər isə mexanizatorlar hansı sahəni istəyirdi, onu biçirdi. Əsasən də iri təsərrüfatlarda biçin aparmağa meyil göstərirdilər və buna görə saatlarla bir yerdən başqa yerə getməyə vaxt sərf edirdilər. Nəticə olaraq az sahəsi olan fermerlərin məhsul tədarükü gecikirdi. Hazırda isə biçin ardıcılıq nəzərə alınmaqla aparıldığından iş sürətlənib. Qısa müddətdə Nefçalada 18 min hektardan çox ərazidə yığım aparılıb, 45 min tondan çox taxıl tədarük edilib. Qeyd edək ki, yeni qaydalar təsərrüfat sahibləri kimi mexanizatorların da işinə yarayıb. Bu GPS-in qurulmasına dair işlərimiz yaxşıdır ki, məsələn, fermer deyirdi, məsələn, 3 hektar yarım ya 4 hektar, məsələn, GPS-lə müəyyənləşdirir ki, bu yer 5 hektardır. Yəni, onlar hamısı qaydasına düşüb, riyadla da piçə-piçə gedirik, maneçilik törədən də yoxdur. Yanacaq sərbiyyatına da xeyri çoxdur. Biçinin operativ həyata keçirilməsini təmin etmək üçün bu mövsüm ilk dəfə olaraq səyyar təmir briqadaları da yaradılıb. Yığımda qısa fasilə yaranmasın deyə briqadalar zərri olan bütün ehtiyat hissələri ilə təmin edilib. Bu mövsüm biçin qiymətlərində də dəyişiklik edilib. Bir hektara görə biçinin qiyməti 32 manatdan 38 manata qədər dəyişə bilər. Yəni, bu zaman taxıl əkilən ərazinin coğrafi şəraiti və məhsuldarlıq nəzərə alınaraq fermerlər qiymət razılaşması aparılacaq. Elə kombayn bölgüsündə də ərazinin reliefi nəzərə alınıb. Ona görə də biz yenə də texnikaları da reliefə uyğun olaraq dağlıq rayonlara palis kombaynlar ayrılmışdır, Niva kombaynları, yeni gəlmiş Nova kombaynlar ki, hansı ki dağlıq ərazidə işləmə qabiliyyətinə yüksəkdir. Aran rayonlarında da məsələn Hollandlardır, Sampo'da 20-45-di, 20-65-di, 4-90-di yeni gəlmiş kombaynlar, ona uyğun da biz bölüşmə gedibdir rəhbərlik tərəfindən. Qeyd edək ki, çəkiş apardığımız Nefçalar rayonunda biçinə start verilənən indiyə qədər kombayn və ya digər məsələlərlə bağlı hələ ki, hər hansı bir çətinlik yaşanmayıb. Yaradılan şəraitdən səmərəli istifadə edən zəhmətkeşlər bu ayın 20-sinə kimi yığımı tam başa çatdırmaq niyyətindədirlər. Ümumiyyətlə, bu mövsüm Nefçalada 120 min tondan artıq taxıl tədarük ediləcəyi gözlənilir. Respublika üzrə isə bu göstəricinin 1 milyon 800 min ötəcəyi proqnozlaşdırılır. Elman Əliyev, Şahin Həsənov, Elvin Giloğlanoğlu, Lider TV Nəfçala. 40 günlük yetişdirilmə dövründən sonra baramanın da tədarükünə başlanılıb. Hazırda kümçülər əldə etdikləri baramanı kiloqramı 9 manatdan tədarük məntəqələrinə təhvil verirlər. Bəs bu işdə birinci hansı rayonun baramaçıları olub, bölgə müxbirimiz Əli Səmədovun sujetindən bunu biləcəyik. Zaqatalo rayonu bu il ölkədə ilk barama təhvil verən rayon oldu. Səhər saatlarından kəndlərdən kümçülər barama məntəqəsində axışaraq baramanı təhvil verirlər. Artıq günorta saatlarına 2 tona yaxın nəm barama tədarük olunur. Kümçülər yetişdirdikləri barama məhsulunu müəyyən edilmiş qiymətlərlə Şəki İpək Səhimdar Cəmiyyətinə təhvil verirlər. 40 günlük müddətdə 6 prosesdən keçmək asan olmasa da, Zaqatala sakinləri İpək qurdu toxumlarından yüksək məhsul götürə biliblər. Bu isə onların ailə büdcəsinə olduqca böyük köməkdir. Günə bizə lazım olurdu, haradasa, deyək ki, şələyinə, deyək ki, 30 şələ, 2 qədər səhərə, axşama yarpaq o qədər lazım olurdu. Necəsə çatdırdıq,
çətinlik olsa da, isti vaxtlarda çətinlik olurdu olsa da, baxdıq, indi səhər gətirmişəm, haradasa bir 88 kilo, burada da bir 60 olsa, haradasa bir 150 kilo olsa pis deyil bu. Kümçülər deyirlər ki, aprelin 28-dən bəri 2 dəfə ipək qurdu götürüblər və hazırda təhvil verdikləri keyfiyyətli barama ilk mərhələnin məhsuludur. Onlar son mərhələni də uğurla yerinə yetirmək istəyirlər. Qeyd edək ki, ötən il Zaqatalada 48 ton barama təhvil verilib, bu il isə rəqəmin 60 tondan yuxarı olması gözlənilir. Əli Səmədov, Rəşad Əbidov, Günel Səfərli, Lider TV Zaqatala. Ölkəmizdə tərəvəzi ilə məşhur olan xaçmaz son zamanlar çiyələyi ilə də tanınır. Bu rayonda yetişdirilən çiyələklər bir qədər xırda olmasına baxmayaraq dadı tamı ilə seçilir. Elə yəqin ki, bu səbəbdəndir ki, xaçmaz çiyələyinin alıcısı çox, qiyməti də yüksəkdir. Bu haqda Şimal bölgəsi üzrə müxbirimiz Yusif Mahmudov danışacaq. Xaçmazda çiyələk dərimi mayın 15-də başlayıb. Artıq demək olar ki, yerli çiyələk növlərinin yığımı yekunlaşıb. Hazırda xaçmazda çiyələyin, Viktoriya növünün yığımı gedir. Sahələrə baxdıqda məhsulun xırda olduğunu aydın görmək mümkündür. Amma təsərrüfatçıların dediyinə görə, ikinci yığımda çiyələk daha iri, məhsuldarlıq isə 2 dəfə çox olur. Niyazabad kənd sakini Fərad Qafarov uzun illərdir çiyələk əkini ilə məşğuldur. Deyir ki, əvvəllər əkdiyim çiyələk növlərindən cəmi bir neçə dəfə yığım edə bilirdim. Amma bu sort qar düşənə də məhsul verir. Çiyələk yığımı may ayının 15-dən başlayır, digər çiyələklər kimi. Demək, iyun ayının 15-nə qədər birinci yığımı qutarır. Sonra Viktoriya xas olan əsas yığım başlanır iyun ayının 15-dən. Ta gedib çıxır qışın əvvəllərinə qədər. Demək, bu müddətdə bir ayda 7-6 dəfə çiyələk yığılır. Həftədə bir dəfə, iki dəfə. Qulluqdan asılı olaraq yığılır. Məhsuldarlığa gəldiyi də 1 hektardan 3-4 ton çiyələk yığmaq olur. Amma bir şərtlə, agrotexniki qulluğu vaxtında və düzgün aparasan. Əsas qulluq mart-aprel aylarında olunmalıdır. Alaq olunmalıdır, yaxşı su varılmalıdır. Bu tez-tez su aparır. Yəni ki, tez-tez sulanmalıdır. Kübrələrdən də heç bir kübrədən istifadə eləməmişəm, hələ bu vaxta qədər hal-hazırda istifadə eləməmişəm. Belə də ki, çiyələyin ətri də öz üstündədir, yaxşı aromatı da var. Hazırda xaçmazda çiyələyin 1 kilogramı sahələrdə 1 manat 50 qəpi, bazarda isə 2 manat təşkil edir. Yerli çiyələklər qutardıqdan sonra yeganı qalır Viktoriya sosu, onun da qiyməti artır. Ona görə sərf eləyir. Qiymət gedib çıxır 3 manata qədər, əlbət ki, sərf eləyir. Növündən asılı olmayaraq, ümumilikdə çiyələk istehsalı təsərrüfat sahibləri üçün gəlirli sahə sayılır. Elə bu səbəbdir ki, kənd təsərrüfatı sahələrindən əsasən tərəvəzçilik, taxılçılıq və bağçılığa üstünlüyü verilən xaçmazda çiyələk əkiminə də maraq artıb. Xaçmaz rayonunda Qudat ərazisində, Qusarçay kənd ərazisində, Həsənqala kənd ərazisində, Bostancı kənd ərazisində və müəyyən kəndlərdə əkinlər var. Çiyələk bitkisi demək olar ki, may ayının 5-dən sonra yetişməyə başlayır. Bu ildə bu çiyələk bitkisi olmuşdur. 100 hektardan yuxarı xaçmaz rayonunda çiyələk bitkisi vardır. Belə ki, keçən illəri hər hektardan 50 sentnerdən yuxarı məhsul alınmışdır. Qabil Ağabalayevin sözlərinə görə, mayın yağmurlu keçməsi və həmin ayda rayona düşən dolu çiyələk sahələrinə ziyan vursa da, ümumi məhsuldarlığa mənfi təsir göstərməyib. Yusif Mahmudov, Ceyhun Vəlibəyov, Nərmin Bəhruzi, Lider TV Xaçmaz. Növbəti